Elxan bəy, Ermənistanda baş verən ictimai siyasi proseslərin Cənubi Qafqaza, xüsusən Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli yoluna hansı təsirlər ola bilər? Ermənistanda faktiki xaosdur. Yəni, belə deyək, meydan hərəkatı formalaşdır və meydanda formalaşan Paşinyan, Nikol Paşinyan başnazir olmasıdır. Bu, o deməkdir ki, uzun müddət Ermənistanda xaos olacaq. Çünki meydandan hakimiyyətə gələnlər o yollarda onlara təzyiq olunacaq. Seçki necə keçiriləcək, koalisyon hökumət necə formalaşacaq, bunlar illər uzun Ermənistanda çox münaqişəli bir vəziyyət yaranacaq. Bəs bu Qarabağ münaqişəsinin əlinə necə təsir edə bilər? Düşünürəm ki, artıq 20 ildən sonra nəhayət ki, Ermənistanda hakimiyyətə, Ermənistanın doğulan siyasətçi gəlir. Və müəyyən qədər o da anlamalıdır ki, Azərbaycan və Türkiyə ilə düşmənçilik, bütün regional layihələrdən təcrid olunmaq Ermənistanın uçurma aparır. Elə Sarkisyan da ona görə devrildi ki, sosial-iqtisadi vəziyyət ağırlaşmış. O niyə ağırlaşmışdı? Çünki iki əsas başlıca qonşusu ilə düşmənçilik mövqeyindir. Düşünürlər, bunun Qarabağ münaqişəsində də birbaşa təsiri olmasa da, ancaq hər halda başa düşməlidirlər ki, Azərbaycan təzyiqi davam etdirəcək. Düz bu deməkdir ki, biz dərhal müharibəyə başlayacaq. Amma bu təzyiq davam etdikcə Ermənistanı inkişaf gözləmir. Bütün hallarda Qarabağ münaqişəsi ilə bağlı Azərbaycan hər hansı bir addım atacaq və Ermənistan bizə qarşı hər hansı bir belə siyasət yürüdə bilməyir. Ona görə bu il olmasa da yaxın illərdə Azərbaycan əgər Ermənistan yeni hakimiyyətə siyasətdə dəyişməzsə, hərbi təzyiqi yenə davam edəcək Ermənistana qarşı. Elxan bəy, Avropa Şurası Parlament Assambleyası Azərbaycanda adı keçən korrupsiya hesabatı yayıbdır. Bu təşkilatdakı Azərbaycan nümayəndəsi Səməd Sədov bildirib ki, Azərbaycana, daha doğrusu bizə belə bir Avropa Şurası lazım deyil. Proseslərin bu şəkildə inkişafı Azərbaycan nə vəd edir? Mən demirəm ki, Avropa Şurası hər qəbul etdiyi qətnamə həqiqətdir, doğrudur. Amma Azərbaycanın adı mənfi mənada hallandı. Biz özümüz araşdırmalıyıq ki, nə baş verib, kimlər bu işin içində olub. Ola bilər ki, ittihamların bir çoxu heç doğru deyil, amma araşdırmaq lazımdır. Amma mən Səməd Seydovun o fikri ilə də razı deyirəm, deyək ki, aşma mənə lazımdır. Sənə lazım olmaya bilər, amma Azərbaycana lazım. Gəlin bir anlığa fikirləşək ki, biz Avropa Şurasını tərk etdik. Onda orada Ermənistan qalacaq və Azərbaycanın olmadığı müstəvidə Azərbaycan əleyhinə təbliğat aparacaq. Bu da Qarabağ münaqişəsinin var olduğu zamanda bizim əleyhimizə işləyəcək. Əgər Səməd Seydov deyirsə ki, bu mənə lazımdır, onu da istifa versin, qoy bir başqası Azərbaycanı Avropa Şurasında təmsil etsin. Çirkinlər Elxan bəy, çox sağ olun, sağ olun, təşəkkür edirəm.